Ir y yo. Ajá. Este. Ah, uite, mă rămâne aici, ce? Indi bana kaşkı yaptığını çekmeyeyim. Bunu. Yoxdular. İndi bax bura. Üz, baş oldu. İndi keçək bədənə. Bir dənə belə sizə, bir dənə belə. Evi yox, mən şəkil atacağım, bir də baxar. Ona görə də düzəliş edəyər. Hazır, keçək indi bu üstünə. Üzlərini sonra göstərəcəm, çəkəcək. Formalarını düz yerləşdirək. Və bu, bunun şalvarı ayağı. Bu da bu qız. İndi keçək hepsinə. Oldu. Bax, indi bunu eləyək. Bir, iki, indi bu. Bunu eləyək, belə. Bu da bunu əli. Yukarı.
Sonra kesin. Bir de kaldı bu axırıncı. Onu da eləyəm. İndi başlayan bir əritreyləmiyə. Adamlara. Kırmızı ilə rəngliyə. Papağını eləyə kırmızı. Üzünü eləyə. Açıq. Əlini də eləyə açıq. Üzlərin hamısını eləyə belə açıq. Biri qalsın tünd. Qalanların hamısını eləyə açıq. Çəkilir, şəkil alqılsa da çəkilir. Ha,
biraz eləsin, saxlasın. Sonra tamamlayar. Hərəsini biraz çəksin, rəngləri də üstünə qoysun. Sonra qalan hissəni uca ona baxıb çəkəcək. Orada çətin bir şey yoxdur. Yumru hələ göz qaşını göstərməmişəm. Hələ tam Ataram. Onda bu rəngləri eləyək, gəl. Gəl bu rəngləri eləyək, bunu elə. Rənglərdən biraz qoyaq onda. Ki özü sonra bunların hamısını tamamlasın. Hər adamın bir rəngini qoyacağım idi mən, indi baxsın. Hərəsində biraz rəngləsə ona bəsdir, sonra uca düzəldər orada. Belə qoyun, baxın. Yəni bu tamamlanacaq, olacaq qırmızı, indi şalvarını da eləyək, olacaq göy. Baxın bir dənə figurlara görüm necə çəkib. Baxın. Figurları, adımları çəkə bilim, bir dəmə amma. Biraz orada çəkdim, necək. Hə, ebi yox, mən onda adamları ataram onu. İndi hələlik onda belə uzun bir forma eləsin də, bax, elə bir adam olacaq, iki adam bu formaları eləsin. Mən uca şəkili atandan sonra onları düzəldər. Bu formaları eləsin. Eləsin, rəngləri də qoysun. Siz qutarınca nə eləyir, eləmədiyin çəkəb atarsınız, düzəliş verir, bak ki. Hə, yaxşı. Yaxşı, o belə tələsin. Hə, tələsməsin oldu, hə, yaxşı. Mən onu da edirəm, atıram ona. Ola çəkmiş. Ola çəkmiş. Ola çəkmiş, yaşı. Əvvəlcə qırmızı edeyim. Sonra da üstünə göy edeyim. Olacaq çəkdim. Saç olacaq qara. Bunda saçı olacaq qarı, bax. Amma özü olacaq. Niyə dur, tündürək. Özü olacaq qarında. Mümkün verir. Çıxrayı. Hazır. Bu da qalsın. Bunu qara ilə verir. Bunlar qara. İndi burada yuxarıda yazacaq.
Bir ilim ilim yazın bura, bak. Не яздала, то есть я смотрю. Belə, indi bunları rəngləyərik. Sonra biraz dində eləsək, güllərimiz çıxacaq qabağa. Thank you.
Bu da bizim fonumuz. Thank you.
Reçeller de tonu atıram sana. Sen de dalını ile, sonra sen de çek. Ha ya, adamları biraz böyük elə. Sen bu biraz böyük elə, yaxşı? İndi mən sana atıram, bax bir də, yaxşı? Ben atıram, şov. Baxır elə. Ay kız. Sağ ol, mən de çekil çekil atıram sana.